Demek bugün dünən keçdiyim dərsin videoyu yazısını aparacağım. HTML kodu yazmak için. Biz əvvəlcə ekran boşluğunda sağ düymə New Mətn sənədi yaxud da buna ne deyil? Textavoid Document adını yazandı. Bəzi kompüterlərin Windows'u var ki, bak adını yazıram məsələn site nöqtə HTML. Uşaqlar HTML yazan kimi bu Enter vuranda çevirir HTML saytına. Demek biz burada HTML ile çevirdik, yazdık. Ancak çevrilmedi HTML dokumentine. Ona göre bu hallar yaranında əməliyyat sisteminde açırsınız bunu. Təkrar faal fərqli saxla. Yazdığınız adı HTML nöqtə HTML qarışıq ne indirir? İki dırnaq arasında sağlar. Saxlayan kimi görürsünüz burada adını ne yazmıştım? Site. Ama geldi düştü bu. Ondan sonra bəziləriniz bunu saxlayırsınız. Burada yazırsınız ki, burada göstərəcək. Eləmir, bunu silin. Artıq bizim saytımız da budur. Onun içərisində yazacaq teqlər də burada yazacaq. Necə? Üstündə sağ düymə vurub, məndə var Edit with Notepad. Burada da yaza bilərik. Və yaxud siz buradan da eləyə bilərsiniz, bu sizdə yoxsa 100% yoxdur, yəni onu düşünmək lazımdır. Aça bilərsiniz aradan Atkırıt açma vasitələrindən bloknot aça bilərsiniz. Yəni burada biz açıb nəsə yazanda üstündə bunu iki dəfə vuranda burada göstərəcək. Burada hal-hazırda saytımızın adı nədir? Site.html. Ümumiyyətlə HTML ilə başlamaq üçün bu yazacağım başlığa hökmən həmişə yazmalısınız. Demək başlıq aslında HTML-dən. Hid nədir? Tərcümədə başlıq. Hidin içində demək title. Bu saytımızın hansı ki, bax bu yuxarısında görsənən ad bunun içində yazılır. Yazıram bura məsələn computer.az. Saytınızın altında qoyacaqsınızsa onu buraya yazırsınız. Bağladıq. Sonra edit'e bağlayırıq. Bundan sonra ne gəlir bizdə? Saytın gövdə hissəsi. Gövdə hissəsi harada yazılır demişdik. Body. Ona göre açırsın. Bəli. Açırıq body'ni. Body'ni açar ki, həmişə aşağıya düşün. Body'ni bağlayırsınız. Bəli. Bir də işitməyini bağlayırsınız. Hə. Burada da işitməyini bağlayırıq. Burada da hidi bağlayırıq. Bloknotdakı görüntüyle Notepad'daki görüntünün farkına bakalım. Şimdi bunu Notepad'dan yazacağım. Edit with Notepad. Burada nədir? Rəngli göstərir. Səhv yazanda altta xətt çəkir. Yəni kodları burada daha yaxşı görə bilirik ki, səhv var eləmiş. Yəni ancaq bu yoxdursa siz də hələş bloknotu işləyə bilərsiniz. Demək yazdığımızı yaddaşa verəndən sonra gəlin elə biz bloknotu hələş işləyək. Çünki sizdə yoxdur. Saytımız təkrar açıb abunə edirəm. Görürsüz kompüter az gəldi bura. Yəni o title içində olan gəlir aşağı saytın adı olaraq. Bundan sonra body içində nə yazsaq lazım? Yazıb yaddaşa verən kimi burada abunə edən kimi gələcək. Burada iki sətir alt alta yazmışıq. Internet demişdik. BR. Əgər istəyirsən ki, bu sətirlə bu sətir real bizim enterimiz funksiyasını yerinə yetsin, HTML-də bir yer yazırıq. Baxın, əmr istəyirlər, vaxt aşağı. Sonra biz dedik ki, şrift növləri var. Birinci hansı növləri idi? H, H növləri, H1. H1-i burada bağlamasan, bu da olacaq. Bağladığın yerdə funksiyası dayanır. Baxaq. Görürsün, buna keçmək. Əgər burada H1-i bağlamasaydım,
Save as a person. Bu da oldu. Demek H1'leri yazdıktan sonra B1'e ihtiyaç olur. Eğer H1'le yazmışsınızsa, H1 özü de enter'e vəz edir. Yazıram H1. Baxın, B1 koymamışam, ancak burada sətirlə verir. Bunu silirəm. H1'ler neçəyə qədərdir demişdik? 6'ya. Bax, bunları kopyalayıram. Bu ne deyir ama? 2. 3. 4. 5. 6. Nəmsin de bunlar? Saxladım. Demek en büyüğü H1'dir, en küçüğü H6'dır. Bir de ölçünü haradan değişmeye başka öğrenmiştik. Mesela burada yazmışım. Komputer mühendisi. İstirik bunun şriftini H1'lerle yok. Real bildiğimiz font ölçülerle deyilir. Kim deyir? Font size. Font size. Bəli. Font size 2 dırnaqda beraber. Məsələn 12 verdi şriftin ölçüsü. Bir de uşaqlar var. Family. Family nədir? Fontun şriftinin növü. Bunu family ilə də yazmalar. Face de götürməli. Face. Font face. Mesela şu nasıl var birisi? Tahoma. Komputer mühendisi. Fontu da bağlı. Bakalım. Komputer mühendisi özü Tahoma şriftinde yazdı. Eğer şrifti değiştirip eləsək. Mesela Arial. Şirif değişti oldu Arial. Veya bunun içerisinde yazabilirsiniz. Kale. Şirifin rengi. Mesela ne olsun? Pink. Yani hansı rengi istesiniz? Değişmiyor. Veya mesela blue. Demek fontla her şerifte fontu bağlayana kadar bütün yazılmış yazılar hamısına tətbiq edə bilərik. Yazdığımız yazılar saytın səhifənin mərkəzində olmasını istəyirsinizsə body-nin içinə yazırsınız align center. Baxın yazılar hamısı gəldi mərkəzə. Nə yazdım mən? Body'nin içerisinde yazdık. Align beraber center. Veya da align right, align left. Nömrü 4'de o hisseler verirler. Evet. Onun adları yazsa olur. Evet, onun adları yazsa olur. Veya da yazabilirik. Background rengini değişmek istesiniz. Background color. Orange. Bu da background rengi. Yəni body-nin içərisində yazdıqlarınız bütün fona tətbiq olunur. Bu içərisində. Body aralığında yazılmışsa saytın əsas hissəsində istifadə olunur.